Salam. Qısa müddətli fasilədən sonra Profil layihəsi yenidən efirdədir və bizim qonağımız, daha doğrusu Real TV-də bəstəkar Eldar Mansurovun profilidir. Eldar müəllim, hər vaxtınız xeyir. Əleyküm əssalam. Eldar müəllim, 44 günlük vətən müharibəsini arxada qoyduq və bu 44 gün ərzində sizin 26 il əvvəl yazdığınız Ulu Torpaq mahnınız elə bil ki, yenidən populyarlaşdı. Yəni, yenidən doğuldu deyək. Çünki nəzərə alaq ki, nəsil dəyişir və yeni bir nəsil gəlir. Amma bu yenidən doğuluş nə ilə bağlıydı? Yəni, mahnı kifayət qədər artıq, mahnının üzərindən artıq kifayət qədər müddət keçmişdi. Mən açığa razı deyirəm o sözlə ki, yəni yenidən doğuldu bu mahnı. Bu mahnı onsuz da vardı hər zaman. Amma yenidən daha çox populyar oldu, elə bil ki, genç nəsil gəlir axı. Aprel döyüşlərində, 2016-cı ildə, yəni ki, hər zaman yəni ki, bir toqquşma olanda, yəni ki, ermənilər bizim sərhədlər gəlib şey eləyəndə, yəni ki, hər zaman bu mahnı səslənib. Mübariz Tağıyev də açıb mahnılardan yeganə və ən gözəl ifadəçisidir. Yəni, çox var, çox adamlar oxuyurlar, amma ki, mən yenə də sayıram ki, mahnının yeganə ifadəçisi Mübariz Tağıyevdir. Çünki onun ifasında bu mahnı yaşayıb, yaşayır, mənə gəlir ki, həmişə də yaşayacaq. Yəni, onun ifasında hər zaman bu mahnı səslənib. Təkcə bu 30 ildir, yəni bu mahnı hər dəfə səslənib. Yəni ki, elə məsələn, tədbir olmurdu. Məsələn, olurdu ki, hər hansı bir tədbir, dövlət tədbirləri və yaxud olurdu, məsələn, hər hansı bir yarasılı gecəsi kiminsə, orada vətənpərvəri mahnılar gələndə ilk növbədə bu mahnı oxunurdu. Mübarizin mahnıları çoxdur vətənpərvəri haqqında. Amma əsasən, deyərdim ki, özünün öz sözü ilə deyirəm ki, o deyir həmişə ki, mənim vizit kartım Ulu Torpaqdır. Yəni, bu mahnı həmişə oxunurdu onun ifasında. Və bütün tədbirlərdə oxunurdu. Mahnı, məhəli gəlir ki, hər mahnını mənim şey demişəm ki, insanlar kimi öz baxdı olur. Bu mahnının da baxdı onda idi ki, bu mahnı xalqımıza, cəmaatımıza həmin çətin vaxtlarda yazılan bir mahnı idi, çağırış kimi mahnı idi. Və o vaxtdan nəsə ürəklərinə düşüb ki, bu mahnını seviblər və bu mahnını bugünə qədər də deyərdim ki, qəbul edirlər və hər zamanda bunu eşitmək istəyirlər. Həm də ki, belə baxanda, yadınıza gəlirsə, köhnə Sovet kinolarında, məsələn, müharibə haqqında, vətən müharibəsi deyirlər, ikinci dünya müharibəsi. Böyük vətən müharibəsi deyirlər, artıq ikinci dünya müharibəsi deyirlər. Orada, məsələn, Vayna Svişenə belə bir mahnı vardı. O mahnı da, deyərdim ki, bu mahnı, deyərdim ki, o xarakterdə olan bir mahnudur. Amma intihası bizim Azərbaycana aid olan bir mahnımızdır. Orada məsələn, biz Svişenlə Vayna deyirdik, yəni ki, hamını ruhlandırırdılar müharibəyə. Bu da ruhlandırırdı bizim xalqımızı, bizim döyüşçülərimizi, erməni qəfzkarlarına qarşı. Eldar müəllim, post-konflikt dövrünə qədəm qoyuruq və tez-tez bu barədə danışılır. İstər siyasi, istər iqtisadi sahədə və həlbəttə ki, mədəni sahədə bir yenilənmə prosesi gedir. Bax, bu yenilənmə prosesində tutaq ki, musiqi sənətinin üzərinə, siz bəstəkarların üzərinə hansı məsələlər düşür? Mən yenə də qayıdım həmin o dövrə. 93-cü ildən, 92-93-cü illərdə yazılan mahnılardan, yəni o vaxtdan bugünə qədər çox mahnılar yazılıb və o mahnıların da bəziləri yaşayır, məsələn, bugünə qədər. Necə yaşayır? Düzdür, o qədər də ifa olunmur çox. Yəni ki, bugün daha çox belə baxırlar, güya ki, müasir bəstəkarlar, müasir mahnı yazanlar bunların mahnılarını çalışırlar, daha çox versinlər, səsləndirsinlər. Nəyə görə? Çünki bugünkü ifaçılar əksəriyyəti gənclərdir və bu gənclər də, məsələn, tanımırlar bizim, məsələn, tanınmış klasik, məsələn, yaşca, biraz yaşı çox olan bəstəkarlarımızı. Gedərlər öz taytuşlarını tapırlar, o taytuşların mahnılarını oxuyurlar. Bu da lazımdır. Amma ki, məsələn, elə yer var ki, məsələn, baxmaq lazımdır. Tofiq Quliyevin o vaxtı, Seyid Rüstamovun, Cangirovun, bunların müharibə dövründə yazdıqları mahnılar vardı. O mahnıları nə olar götürüb diriltsinlər də? Yəni ki, bilirsən, hər zaman, hər mahnılar köynərmirlər.
Onları müəyyən bir vaxtdan sonra tapıb çıxartmaq lazımdır onları üzərində və onları yeniləşdirmək lazımdır. Məsələn, indi oturub baxanda bugünkü məsələn mahnılarımıza, bugün deyirsiniz ki, gələcəyimiz bizim nə olacaq müharibədən sonraki dövr. Mahnı yazılmalıdır onsuz da. Yəni ki, əgər bura qədər yazılırdı bizi döyüşə ruhlandıran mahnılar, bundan sonra bizi əməyə, quruculuğa həsr olunmuş mahnılar olmalıdır. Çünki o qədər viran olmuş bizim torpaqlarımız və o torpaqların hamısı kimlər çalışacaq, insanlar çalışacaq. Bu insanların hamısına bir növ bir sən belə cuşa götürən musiqilər lazımdır. Yəni vətənpərvərliyin yəni ki başqa bir növü lazımdır. Yəni ki döyüşə çağırış yox, yəni ki əməyə çağırış olmalıdır. Məhəllə gəl ki belə mahnılar da yazılacaq. Ondan başqa da ki mən açığı müharibə mahnıları deyəndə təkcə çağırış yox. Yəni müharibəni indi bu günləri qutarıb bizim bu müharibədə çoxlu şəhid vermişik biz. O şəhidlərin deyərdim ki, xatirəsi həmişə hamının ürəyində qalmalıdır, hamının ürəyində olmalıdır. Yəni ki, bütün əsərlərdə, yaradıcı adamlarda hamısında vəsf olunmalıdır bu şəhidlərə əsr olunmuş əsərlər. İstəyir kino sahəsində, istəyir musiqidə, istəyir poeziyada, istəyir rəssamlıqda, heykəltaraşlıqda. Yəni ki, bu insanlar bizə görə, bizim evlatlarımıza görə, bizim nəvələrimizə görə gəlib canlarını veriblər. Eldar müəllim, mən bir yazı oxudum, təxminən elə Vətən müharibəsi dövründə. Orada qeyd olunurdu ki, bir neçə marşdan və mahnıdan savayı biz nədənsə vətənpərvərlik ruhunda, hərbi ruhda musiqi əsərlərindən elə bir ki, kasadıq. Yəni, bir kasadlıq var. Bunun günahı kimdədir? Yəni, onu yazanların bundan xəbəri yoxdur, yoxsa elə onu yazan öz iddialarında haqlıdır? Yox, bu doğru deyil. Bunu birisi də tərdi. Bir neçə il bundan qabaq təxminən bir də gördüm mətbuatda belə bir yazı getdi ki, uşaq mahnıları yazılmır, uşaq mahnıları yazan yoxdur, filan belə bir şeylər. Sonra mənə müraciət elədilər. Yox, heç mənə müraciət elədilər. Özüm tapdım o adamı, yazanı. Dedim ki, bir daha gəl bura. Dedim, bax gör, nə qədər məndə uşaq mahnıları var. Siz niyə görə gəlib məndən soruşmursunuz? Kimlərdən gedirsiniz, müsahibə alırsınız? Kimlər deyil sizə yoxdur? Kim sizə deyir ki, 3-4 dənə mahnıdan başqa-başqa mahnı yazan yoxdur? Mən özüm hələ, bax, bu deyərdim ki, bu Qarabağ savaşında, bu 44 günlük savaşda başlayan günündən mən başladım yenidən yada salmağa 92, 93, 94-cü, 95-ci illərdə yazdığım mahnıları. Müqəddəs Ordu, Hərb Marşı və bu cürə mahnılar yazmışdım o vaxtı. Onları yenidən başladım klip şəklində elib, yəni ki, gücüm bana çatırdı, yəni internetdə bunların hamısını paylaşım. Və həmin o vaxtlarda mən yeni mahnılar da yazdım. Rafael Hüseynovun sözlərində yeni Aylaçın mahnısını yazdım. Gülnar Şıxəli qızının sözlərində Qarabağ bizimdir, qələbəyə doğru və bir neçə belə mahnılar yazmışam, oxuyublar. İndi bu yaxınlarda, deməli, Abdullah Qurbanın sözlərində Ali Baş Komandana həsr olmuş belə bir mahnı. Sonra bir Zirvə adlı bir qələbəyə həsr olmuş bir mahnı yazmışam. Yəni, mən deyim sizə, biz təxminən 8 dənə, 10 dənə ancaq bu dövrdə yazılmış mahnı ancaq mənim payıma düşür. Məndən başqa görür, nə qədər əsl bəstəkarlardan danışıram. Nə qədər bəstəkarlar da var. Görür, o bəstəkarlar da hamısının nə qədər mahnılar yazıblar. Çünki biz yazanda mahnı, məsələn, bir ifaçıya yazırıq, sonra obrusunu da məsələn baxırıq da. Düzdür, mən məsələn, belə baxanda Mübariz Sağıyevlə əsas işləyirəm vətənpərvərlik mahnılarımı. Mübariz çox oxuyub mənim mahnılarımı, özü də ki, məsələn, möhür vuran ifaçıdır. Amma ondan başqa gənclərlə də işləyirəm. Mən bunların hamısına çalışıram, mahnı verim, çıxardım üzə. Çünki gənclərdir, gənclər də tanınmalıdırlar. Yəni, onların da tövbəsi olmalıdır bu bizim işdə. Mən o şeylə heç razı deyirəm ki, yəni 3-4 mahnı daha çox populyar ola bilər. Amma o demək deyir ki, yazan yoxdur. Yəni, bu sözü dibindən kəsmək lazımdır ki, yazan yoxdur, yazılır mahnılar. Eldar müəllim, mən sizin fikirlərinizdən bir məqamı xüsusi olaraq tutdum, əsl bəstəkar məsələsi. Və nəzərə alaq ki, texnologiyalar inkişaf edir, zaman dəyişir və bu kontekstdə həm janrlar, həm peşələr arasındakı sərhədlər bəlkə də razı olmazsınız, amma belə də əslində silinməyə başlayır. Necə bilirsiniz,
Bugün aranjmançı ve bestekar arasındaki sərhədlər silinib mi? Və bəlkə elə musiqi sahəsindəki bir çox problemlər məhz bu sərhədlərin yox olması ilə bağlıdır. Bilirsiniz nə təyirdir? Ömür boyu olub bəstəkar sənəti. Yəni, bəstəkarlar bu işlə məşğul olublar. Mən məsələn, o vaxtı Estrada Sinfonik Orkestrindən gəlib, onlar şumaxınlar yazanda, o orkestr, mən də məsələn, özüm də orkestrofik eləmişəm bir iki dənə, amma ki, onların özlərinin ştatlı orkestrofikləri vardı. O orkestrdə işləyirdilər. Yəni ki, o orkestrin dəst xəttinə uyğun, onlar oturub orkestrofika edirdilər. Yəni, bu, Azərbaycan estradası hələ ölmədiyi vaxtlar deyirəm mən, yəni ki 90-cı ilə qədər olan momentləri. Sonra ki yavaş-yavaş bu sintezator başladı əmələ gəlməyə. Yəni qabaq insanlar hamısı canlı alətlərdə çalırdılar. Studiyada canlı ifa oxuyurdular, yəni bir dəfə oxuyurdular mahnını, konsertlərə çıxıb canlı oxuyurdular. İndi belə şeylər yoxdur. Hamısı gedir studiyada kompüterin hesabını düzəldirlər hamısını bunların, oxumaqları, çalmaqları hamısını. Gəlir yalandan mikrofon, çox vaxt mikrofonu da əllərində almırlar, çıxırlar konsertdə əllərini bəri edirlər, oxuyurlar. Yəni ki, sənət, o sənət daha yoxdur artıq. Bəstəkar adı çox böyük addır. Bəstəkar, deyərdim ki, sənətkardır. Aranjmançı da sənətdir, o da sənətkardır. Amma onun sənəti ayrıdır, bunun sənəti ayrıdır. O hazır materialı verirsə ona, o materialı don giydirməlidir. Bəlkə də mahnını sevdirən də aranjmançıdır. Amma musiqini yaradan, əsəri yaradan bəstəkardır, aranjmançı yaradan döyür. O ancaq onu burası, məsələn, heykəltaraş dilə filan kez. Bir əsərdir. Bu heykəldir, kimsə yaradıb. Onun üzərində işləyən ustalar var, onlar da aranjmançılardır. Yəni ki, həmin o bəstəkarın rəhbərliyi altında bunu burası bu qədər yolur, bunu burası bu qədər yolur, düzəldirlər, axırda çıxardır ortaya. Deyəndə də kimindir, deyirlər, biz Toxa Məhməd o heykəldir, filan kesin heykəldir, bu cürə. Yəni, onların adı ilə gedir. Bizim aranjmançılar bir parça, bir sən bu ingilis dilini bildiklərinə görə, knopkaları yaxşı bilirlər, o knopka basmaqla məşğuldurlar. Bir parça da musiqi savadı, məhət də musiqi savadı olmayan adamları tanıram, mahnı yazırlar. Yəni ki, internetdə hər şey hazır var. Yəni ki, qulaq asır, qabasır, aha, bu nə yaxşıdır, bunu qoyun bura. Oradan onu tapır, onu qoyun bura. Götürür, bulaq qoyur, sonra oturur, sözlər başlayır, düzüb qoşmağa, deyir, mən bəstəkaram. Bax, bugünkü bizim Azərbaycanda səviyyə gəlib çatıb bura. Eldar müəllim, sizin hitə çevrilmiş bir çox mahnılarınız var. Bunun səbəbini necə izah eləyərsiniz? Eldar Masurov faktoru ilə, yəni musiqi, ifaçı, yoxsa sözlər? Yəni, nədir mahnını populyar eləyən? Bəlkə burada aranjmançının bir payı var, yoxsa elə o da dediyiniz hazır məhsulun nəticəsidir? Yox, aranjmançının da payı var, mən onu inkar edə verdim. Konkret sizin nümunənizdən götürək. Aranjmançının baxdı götürür ki, hansı bəstəkarla işləyir. Bəstəkarın da baxdı götürür hansı aranjmançını işləyir. Yəni ki, mən deyərdim ki, mənim hətta həyatımda bir neçə dəfə olub, məsələn, müxtəlif aranjmançılarım olub mənim. Mən məsələn, birini qutarmışam işləməyə, keçmişəm, obrusunu işləməyə, görəm, obrusu, ha, elə də qutardı da, mən onun aranjmançısı idim. Mən onu söyləyirdim, aranjmanı, onu tanıtdırmışam. Başa düşmürəm, sən mənim neyimi tanıtdırmışsa. Məsələn, otururdum mən, məsələn, ki qutardım oyunu, gəlib işləyirdim obrusu ilə. Obrusu ilə işləyirdim, çıxardım, bunu daha da çox belə baxanda, bunu da tanıtdırırdım. Aranjmançılar demək olar ki, bəstəkarlar tanıdırlar. Nəyə görə? Öz musiqiləri ilə, öz düzgün tapmaqla ifaçını, ifaçıya düzgün verir mahnını. Mahnı da məşhurlaşır, aranjmançı da məşhurlaşır, ifaçı da, bəstəkar da, hamısı məşhurlaşırlar. Bunu, o içərdə nəsə bir şey var, bu bəstəkarlardadır, aranjmançı da deyirəm. Məsələn nədir? Mən onu sayadırsam, onda sən də olacaqsan bəstəkar. Eldar müəllim, elə bir əsəriniz olubmu ki, ondan sözün əsl mənasında imtina eləmişsiniz? Mən açığı həmişə demişəm ki, bəstəkarlarda necə deyilə bir sovist deyirlər də, nə deyilər, sovist nədir rusca? Vicdan. Vicdan olmalıdır, yəni yaradıcılıq vicdanı. Hər yazılan şeyi çıxartmazlar üzərinə. Sən yazırsan, özün istəyirsən ki, nəsə o deyirsə, onu çıxartmağa deyilməz. Bilirsən, nə qədər də çırnavoylarım var mənim. Mən məsələn, onları saxlamıram, mən onları ya cırıram, ya yandırıb atıram, nəyə görə? Çünki mən bugünləri baxıram, bugünləri hərdən məsələn görürəm ki, deyirlər ki, Üzeyir Bey filan əsərini tapdım, filan əsərini tapdım, çıxartdım uza.
Eğer üzeri bir maslahat bilseydi o eser, o eserler özü yazıpsa, mesela için diyorum, özü çıxardardı vaxtında, özü o mahnıla, musiqiler göstererdi. Ben imtina edeyim onlardan. Maslahat bilmeyeyim, yani bunun Çernavoy'du. Çernavoy'u karalamanı çıxartmazlar orijinal kimi, yani her şeyin tarifi, yani bu adam, o adam özü eləmiyib. Mən ona öyle bakıram bu şeylere, mən öz karalamalarımı yandırıram. Neye göre? Çünkü sabah o da bura kimse çıxartsa, o da Eldar Mansurov bunu yazıp, mən bilirəm axı o döyür. Mən özüm hiss edirəm ki, mesela bu musiqi nəsə bunda var nəsə, bu sən yatda qalan, məsələn adama xoş gələn. Amma elə şey var ki, mesela bunda heç bir şey yoxdur, yatda qalmayıcı. Mən şunları saxlamıram da. Necə bilirsiniz? Ümumiyyətlə mahnı ciddi janr hesab oluna bilər mi? Çünkü şu vaxt deyirlər ki, məsələn, tutaq ki, ciddi musiqi ilə məşğul olan sizin insanlar ki, Tofiq Quliyev ciddi bəstəkardır yoksa yox? Ha? Yani bu sualın cevabını bilirsiniz. Yok, ben de sualı sualdan cevap verdim. Tofiq Quliyev ciddi bəstəkardı. Herhalde Tofiq Quliyev şedevirdi. Kutardı getirdi de Tofiq Quliyev ne yazık ki? Esas ama musiqisi, kino musiqisiydi bir de mahnılar onu yazdığı musiqiler. Bəs niye bu fikir formalaştırılır? Eğerleri, bunlar eğer olmasaydı ciddi musiqi, yatta kalardı. Cemaat tarafından sevilirdi. Qara Qarayevin o kadar eserleri var. Ama bakın, 3 tane, 4 tane mahnıları var. O saat mesela deyəndə o mahnılar yada düşür ilk növbədə. Fikret Əmirovunda Reyhan mahnısı var, nə bilim, mən səni araram. Ama eserleri çoxdur. Simfonik de var, kamera eserleri de var. Ama ki, deyəndə bizim adi cemaatımız için, xalqımız için, deyəndə bu adamların adını çəkəndə o həmin o şəxslər, o sənətkarların mahnıları gəlir birinci dəfə, birinci yada düşür. Rauf Hacıyev'in ne kadar eserleri var. Ama deyəndə Rauf Hacıyev, saçlarına güldüzüm, sevgiliyim. Bu mahnılar gəlir düşür birinci növbədə ya da. Elər müəllim, sizə mani olanlar çox olub. Ne yaxşı ki, mənə mani olan çox olub. Onların hesabını mən döyüşmüşəm və olmuşam Eldar Mansurov. Daha çox nəyə görə mani olublar? Onu onlardan soruşmaq lazımdır. Hər bir adam hamının xoşuna gələ bilməz axı. Məsələn, sən, məsələn, 10 nəfərdən 5 nəfər sənə istəyənin var, yoxsa 3 nəfər istəməyənin var. Belə bir işlər var. Yəni ki, bu da normal bir hadisədir. Adam var, məsələn, baxır gör ki, məsələn, Eldar Mansurov nə yazır, hə? O saat məsələn, xoda gedir, efirə gedir. Adam var, bacarmır, başqa yollarla məsələn, nəsə eləməyə. Bu günləri, məsələn, mən baxıram, efirlərimiz açıq, hamısı açıqdır. Mənim vaxtımda belə şey yox idi. Mən nə yaxşı ki vaxtımda bizim bədii şuralar vardı, o bədii şurada belə baxanda böyük bəstəkarlar vardı, böyük musiqiçilər vardı, otururdular orada, qılınclayırdılar bizi. Əgər mən indi deyirəm, onlar mən qılınclamasaydılar o vaxtı, mən bu günləri Eldar Mansurov olmayacaqdım bir bəstəkar kimi. Eldar Mansurov olaraq qalacaqdım, amma bəstəkar kimi olmayacaqdım Eldar Mansurov. Çünki onların elədikləri o deyərdim, iradlar, onların tutduqları, məsələn, öz fikirlər, onlar məni məcbur edirlər ki, mən öz işimə daha da dərin gedim, daha da ciddi yanaşım. Əsasən nədə mani olmuşdu, nəyə əsas gətirmişdi? Məsələn üçün, adını çəkmək istəmirəm, bir böyük bir bəstəkarlarımızdan biri bir günləri bədii şurada mahnı göstərdim. Mən mahnı çaldım, elədim, yəni ki, qutaranı yaxın gördüm, fit deyir mahnını, elə orada fit deyirdi öz için. Qeytlər çox yaxşı mahnıdır. Mən açıq ürəyimdə söndüm ki, qəbul edilər mahnını da, yəni yazdıra biləcəyəm. Qeytlər çox yaxşı mahnıdır, amma Samas Dəhəsinin mahnı kimi yox. Bu mahnı yaxşı gedər tamaşada, filmdə, belə televiziyaya üçün zaten gedməz bu mahnı. Aşağı kişi bir sözün deysən belə, üzünü deysən belə. Bax, belə-belə şeylər, məsələn, sındırırdılar hələ bir adamı, amma ki, ondan sonra daha da möhkəmləşirdi. Eldar müəllim, maraqlı söhbətə görə təşəkkürümüzü bildiririk. Real TV-də bəstəkar Eldar Mansurovun profili idi. Salamat qalın.